Mən ömrümdə ən çox olduğum ziyarətgah Məkkədir, həcdir. Ömrümdə ən çox həccə getmişəm. Həcc çox mübarək bir yerdir. Həcc çox mübarək bir yerdir. Kəbəni təvaf eləyərkən deyir, Allah səni əzəmətləndirib, şərafətləndirib. Allah səni, yəni insanlar arasında əzəmətdə eləyib, şərafətdə eləyib. Fikir vermişəm, həcdə Kəbəni daha zövqlə təvaf eləyən, həccı əksinə daha keyflə icra eləyən imam sevən insanlardır. Bunu mən dəqiq təcrübə ilə görmüşəm. İmamı sevməklə, imamı tanımaqla Kəbə başqa bir məna kəsb eləməyə başlayır. Adam Kəbəyə aşıq olur, Kəbəni dəyərləndirir. Dinin bütün hökmlərini dəyərləndirir. Bunların hamısını Məkkədə gedib görə bilərsiniz.